Sabirabad rayonunda tələbə intihar edib. Gənc oğlan yaşadığı evin yardımçı tikilisində özünü asıb. Sabirabad Dövlət Sosial İqtisad Kollecinin tələbəsi olan gənc WhatsApp paylaşımında intihar edəcəyi ilə bağlı məlumat da veribmiş. 17 yaşlı tələbə intihar etməzdən bir neçə dəqiqə öncə WhatsApp vasitəsilə status yazaraq paylaşım edib. O paylaşımına bu sözləri qeyd edib. Bəlkə də siz bu statusu oxuyanda artıq mən həyatda olmayacağım. Özünüzə yaxşı baxın. Məni dost dediklərimin məni səhv başa düşməyi öldürdü. Səhv etdiniz. Və bu ömrünüzün sonuna kimi sizi peşman edəcək. Mənimki bura qədərmiş. Müəmmalı hadisə ötən gün axşam saat 23:00 radələrində Sabirabadın Bulaqlı kəndində baş verib. Kənd sakini Elmir Mirzəzadə özünü asaraq öldürüb. Elmirin yaxınları və dostları onun hansı səbəbdən intihar etdiyini bilmirlər. Təbiətcə sakit və mülayim olan Elmir, 4 bacının tək qardaşı və ailənin son 5-i olub. Atası deyir ki, Elmir sonuncu dəfə axşam yemək yedikdən sonra anasından hamamda suyu qızdırmasını istəyib və başını yuyacağını deyib. Elə ailəsi ilə sonuncu görüşü də bu olub. Qeyd edək ki, Elmir Sabirabad Dövlət Sosial İqtisad Kollecinin tələbəsi olub. Faktla bağlı Sabirabad rayon prokurorluğunda araşdırma aparılır.